Və sən də mənim kimi vəfa itirdin günbəgün. Özümə oxşadın qadın. Təkdirdiyimiz vəfa olsaydı, dərd yarıdı. İtirdiyi hər şeyin dadın, qadın. Sorma niyə itirdik, nədən itirdik? İtirdik, istəmədən itirdik. Ruhun istəyinə baxan kimdir, istədi bədən, itirdik. Və bir ömürlük həsrət tapdıq iç dünyamızda. Özümüzü itirdiyimiz, sözümüzü bitirdiyimiz dünyada. Yox, yox, bağışda, bağışda, düz demədim deyəsən. Biz ikimiz bədəndə bir candıq axı. Bəs niyə usandıq axı, yandıq axı? Bax, görürsən, bax, görürsən, yenə sayıqlayıram. Fikir vermə, hamısı sevgisizliyidəndir. Bu arada tanır qonağımdır. Oturub dərdləşirik. Mənim əlimdə badə, onun əlində yaxam. Bəlkə dönəsəm bu gecəli ürəyimə, Tanrının əlindən alasam məni. Axı, mənim Tanrım sənsən. Sən heç vaxt məndən kənar yaşamadın. Tanrı haqqı, səni sevirəm qadın, səni sevirəm.